öz vətənimə, öz kəndimə getdim və qayıdandan sonra qızım mənə sual verdi ki, ata bizim kəndimizdə nə var? Ona bir şeir yazmışam. İstəyirəm o şeiri deyəm. Buyurun. Bizim kəndimizdə oyuncaq yeri, bizim kəndimizdə səngər yeri var. Bizim kəndimizdə uşaq beşiyi, bizim kəndimizdə əskər yeri var. Bizim kəndimizdə nə yoxdur qızım? Bizim kəndimizdə günəş də çıxıb, bizim kəndimizdə qar da var indi. Hələ əkilməmiş ağaclar bitib, səni yerləməyə yerlənəcək yeri, düşməni asmağa dar da var indi. Orada qönçələr var, dırnağın kimi, orada güllər açır, əllərin boyda. Orada damcılar var, səndən böyükdür, orada şəlalə var, tellərin boyda. Orada zirvə ilə çay yanbayandılar, dumanın bir ucu buxarındadır. Bizim kəndimizin bir düzü var ki, kəndin dağından da yuxarıdadır. Orada balıqlar da qızıl gəzdirir, orada bəzəyi var quşun üstündə, orada dərya çıxır daşın altından, orada xına bitir daşın üstündə. Bizim kəndimizdə nə yoxdur qızım? Orada nənələrin yarımçıq nağlı, orada babaların qəbri var bala. Dayanıb neçə il bizi gözləyib, orada qəbirlərin səbri var bala. Bizim kəndimizdə şəhid ruhu var, qoruyur dumanda, yağışda kəndi. Mən oradan çıxanda sən yaşdaydım, sən ora dönürsən, mən yaşda indi. Bizim kəndimizdə nə yoxdur qızım? Deyimmi nə yoxdur? Deyim sən də bil. Bizim kəndimizdə ev yerləri var, evlərdə nə hasar, nə damlar yoxdur. Bizim kəndimizdə hər şey var, amma bizim kəndimizdə adamlar yoxdur.